İndi isə həmin videonu davam olaraq bir dənə təzə şeylərə baxmaq istəyərdim. Deriving meaning from context. Kontekstdən sözün mənasını düzgöş eləmək. Kontekst nədir? Kontekst, məsələn, hər hansı bir məqalə oxuyursan, hər məqalənin və yaxud hər söhbətin öz konteksti olur. Yəni, belə demək olsa, temadan. Rubabə's boyfriend is very unpredictable. You never know what he's going to do. Rubabənin sevgilisi çox, üç tənə nöqtə. Sən heç vaxt bilmirsən o neyəcək və yaxud nəyi planlaşdırır. Bu qırmızladığım sözün mənasını tapmalıdır indi. Bu şəkildə gözü rübabədir, o bir şey də... o bir şey də bunun qarşıdır. Məsələn, sözü görəndən sonra ən birinci verdiyimiz şey hansı nitq səsinə aid olduğunu tapmalıdır. Bunun üçün həmin sözü başqa nitq səsinə aid olan sözlərlə əvəz eləmək olar. Məsələn, he's very tall, he's very quiet, he's very handsome, she was very unfriendly, she was very nervous. Fikir verirsə, he's very sözündən sonra yazılan bütün sözlər hamısı sifət nitq səsidir. Tall, hündür, quiet, handsome. Məsələn, bundan təxminən görmək olar ki, bizim axtardığımız şey sifətdir. Sifət ingilisə adjective. Bu sözə oxşayan başqa bir şeylər də tapa bilərsiniz. Məsələn, lüğətə əsas görərsiniz ki, orada unnoticeable var, gözə görünə bilməyən, unforgettable, unudula bilməyən, undoable, edilə bilməyən, unacceptable, qəbul oluna bilməyən. Bütün bu sözlər hamısı sifətdir. Və onlar ismi izah edir. Look at the following sentence. Davam eləyən cümləyə baxın. You never know what he's going to do. Sən heç vaxt bilmirsən ki, bu adam nə edəcək. Bu qızın sevgilisi çox üstə nöqtə, həmin söz tapmaq lazımdır. Bu cümlə deyir ki, sən bilmirsən nə edəcək. Biz indi çalışmalıq ki, bu ikinci cümlədən əvvəlki sözün mənasını birtər düzgoş eləyək. Məsələn, getdik. A bəndinə baxaq, məsələn, çox vəhşi adamdır, nə edəcəyini heç vaxt bilmirsən. Çox panyatikası adamdır, çox tupoy adamdır. Çox gözlənilməz adamdır. Məsələn, bütün bu variantlara baxandan sonra görürük ki, ən uyğun gələn çox gözlənilməz adamdır. Əla, deməli, bu sözün mənasını tapdıq, babat. İndi keçək görək, düz deyir, yoxsa yox. Bunu da bilmək üçün sadəcə poliqotu açırıq. Dik yazandan sonra görürük ki, poliqotda belə bir şey yazıb. Qabaq ağızdan proqnozlaşdırmaq, bir də güman eləmək. Deməli, biz düz tapmışıq sözün mənasını. Məsələn, predict sözünü götürürük, bu faildir. Faili artırıq able şəkilçisin, predictable. Güman edilə bilən. Güman oluna bilinən, belə demək olarsa. Bu olur sifət. Feili götürürük, düzəldirik sifət. Necə? Güman oluna bilən. Ondan sonra götürürük, bir dənə an şəkilçisi sözün laqqabını artırırıq. Unpredictable. Güman oluna bilməyən, bilinməyən və yaxud gözlənilməyən. Bu gün də sifət qalır. Deməli, feili götürürük, əvvəlcə sifət düzəldirik, ondan sonra sifətin mənasını tərsinə çöndəririk. An ingiliscə bu funksiyanı yerinə yetirir. İkinci variant düzgün deyil. Məsələn, götürüb predict, unpredict eləsəz. Sonra able şəkilsini artırsınız, bu düzgün deyil. Nəyə görə? Unpredict deyilən bir şey yoxdur. Yəni, güman eləməyin tərsi yoxdur, başa düşürsün. Yəni, an həmişə sifətlər artırılır. Nəsə, bundan sonra söz qəşən yaddaşda qalsın deyə, bu ən vacib addımlardan biridir. Bu sözün ətrafında məzələnmək lazımdır. Məzələnmək deyərkən, sözün bütün versiyalarını zadın, həm gizli cümlələr qurmaq zadın, hər şey. Nəsə, bunlar yerindən sonra baxırıq. Check sentences, write them down, try to repeat them a lot. Cümlələri yoxlayırıq, yazırıq, sonra təkrar edirik. Look up synonyms and antonyms. Sinonim və antonimləri tapmaq lazımdır. Bir sonra da öz cümlələrimizi yazırıq. Sözün özünü açsaq, yuxarıda birinci Rusya tərcüməsi gələcək. Ondan sonra isə definition veriləcək, elə ingilis-ingilis lüğətində. Məsələn, bu sözü ingilisə təsvir eləyir. If you describe someone or something as unpredictable, əgər kimisə və yaxud nə isə belə təsvir eləyirsinizsə, You mean that you cannot tell what they're going to do or how they're going to behave. Sən bildirirsən ki, sən deyənməzsən onlar necə davranacaqlar və yaxud nə eləyəcəklər gələcəkdə. Gəl onda predictable sözünə baxaq. Bunun tərsi predictable. Aha, burada oca able to be predicted. Güman edilə bilən. The market is volatile and never predictable. Market çox dəyişkəndir və heç vaxt güman edilə bilən deyil. Ki, versə burada never predictable-a deyə bilərsiniz. Unpredictable deyə bilərsiniz. Yoxsa bu burada bir sinonim tapırsınız sözə. Məsələn, cümləyə baxın. The result was entirely predictable. Nəticə tamamilə güman edilə bilən idi. Bax, burada. This was a predictable reaction, given the bitter hostility between the two countries. Bu çox gözlənilən reaksiyaydı. Bilərək ki, iki dənə ölkə düşməndilər bir-birinə. Məsələn, cümlənin biri belə ola bilər. It's too early to predict the result. Hər hansı bir nəticəni güman eləmək üçün məncə çox tezdir. Məsələn, təsəvvürün ki, futbol başlayıb, ikinci dəqiqədən deyirsən hansı komanda olacaq. With clause burada bağlayıcı nə işlənməsini göstərir. He predicts that the trend will continue.
O güman eləyir ki, bu trend davam edəcək. Sonra burada bu sözün arxasında ED artırsan, oca sifət kimi işlədə bilərsən. The predicted growth in road traffic. Gözlənilən böyümə. The predicted growth. Axırıncı addımda isə öz cümlələrimizi yazmalıyıq. The predicted drop in our currency. Bizim valyutada güman edilən və yaxud gözlənilən düşmə. Məsələn, deyə bilərsiniz ki, o belə güman eləmişdi ki, Almanya oyunu udacaq. Amma sonra o səhv çıxdı. That Germany will win the game. But he was wrong. Predict sözündən istimad etməli. Prediction. Bu olur gözlənilti. Sən deyə bilərsiniz, my prediction was that Germany will win the game. Mənim gözləntim burada resim kimi belə idi ki, Almanya oyunu udacaq. Onun özünü aparmağı çox gözlənilməzdi. His behavior is very unpredictable. You can never predict what's going to happen in this unpredictable world. Sən heç vaxt qabazan deyənməzsən bu gözlənilməz dünyada nə baş verəcək. Nəysə, bu söhbət qutardı ucaya. Əgər başa düşdüsə, onda bir dənə balaca tapşırıq var. You do another example. Sən başqa bir misal həll elə. Təsəvvürün belə bir dənə cümlə var. Natalie's behavior is unacceptable and will not be tolerated by either her schoolmates or teachers. She deserves punishment. Natalia'nın özünü aparmağı, Natalia'nın davranışı çox 3 nöqtə və onun nə onun müəllimləri, nə də onun sinif yoldaşları buna dözməyəcəklər. O cəzalanmağa layiqdir. Bu da ki bizim Natalia'mız, onun müəlliməsi. Nəsə eyni alqoritmdən başlayın bu sözü axtarmağa. Əvvəlcə mənasını tapın, sonra sifət, isim hansının hissəsi olduğunu.